Problem bundan ibarətdir ki, Qasid firması Azadlıq qəzetinin satılmış nüsxələrinin pulunu ödəmir. Yalnız çox cüzi ödəmələr olub. Nəticədə Qasid firmasının bugünə qədər Azadlıq qəzetinə borcu 45 min manata çatıb. Bu vaxta qədər göstərdiyimiz səylər, bu vaxta qədər keçirdiyimiz etiraz aksiyaları, bu vaxta qədər olan müraciətlərimiz, saysız hesabsız görüşlərimiz, xüsusən də Qasid firmasının rəhbərlə görüşlərimiz vaxtı ki, heç bir müsibət nəticə verməyib və tendensiya açıq-aşkarına doğru gedir ki, Qasid vaxtı ki, Azadlıq qəzetinə olan borcunu ödəməkdən imtina edir. Bu, bizə qarşı, Azadlıq qəzetinə qarşı olan bu addımı siyasi hiylə adlandırır. Çünki əgər firmanın doğrudan da Qasid firmasının maddi çətinlikləri olsaydı, bu səbəbdən şirkətin pulunu ödəyə bilməməsi ortada olsaydı, bu bir il ərzində şirkət iflas elan olunmalı və bu nə qədər davam edə bilər? Artıq bir ildən çoxdur ki, biz bura dəfələrlə gəlirik və pulumuzu tələb edirik və bu problem həll olunmur, əksinə artır. Siz bilirsiniz ki, ümumiyyətlə Azərbaycanda qəzet yayımının satışının qabağı belə ciddi şəkildə alınır. Şəhərdə deməli köklər daim yığışdırılır, sıxışdırılıb. Bu öz yerində. Azərbaycanın 4000-dən çox kəndi var. Heç bir kəndində qəzet köşkü yoxdur və Azərbaycanın əhalisinin 50%, təxminən 50% ümumiyyətlə istəsə də qəzet ala bilmir. Amma bu halda da az köklərlə belə bizim satdığımız qəzetlərin pulunu da ala bilmirik. Bu qəzetimizi və bizim fəaliyyətimizi boğmaq məqsədi daşıyır. Qarşıdan Milli Mətbuat Günü gəlir və Azərbaycan hakimiyyəti belə deyək, xüsusi pafosla elan eləyəcək ki, biz mətbuatın qayğısına qalırıq, biz azad sözü müdafiə eləyirik və bugün qəzet köklərini uçurdan hakimiyyət jurnalistlərə ev verəcək və fəxr eləyəcək ki, onlar deməli mətbuatın qayğısına qaldı. Qəzetinə zərbə vurmaq məsələsini deyəndə Azərbaycan məhkəməsinin çox operativ işidir. Dərhal da qərarlar qəbul olunur və icra olunur. Amma bütün bunlara baxmayaraq biz məcburuq gəldik məhkəmə müraciət eləməyə. Çünki firmanın rəhbərliyinin münasibətlə görünür ki, yaxın vaxtda onlar bizə heç bir ciddi maliyyə vəsait edə bilməyəcək. Yox, o demək deyil ki, bizim borcumuzu verməyəcək. Biz sizin borcumuzu verəcəyik. Nə vaxtdır? Vaxtını, yəqin ki, sentyabrdan sonra. Sentyabr ayından sonra. Çünki bu sentyabra qədər bilirəm ki, ticarət, bilirsiniz ki, institutlar bağlanıb. Üstü oxuyan tələbələr, müəllimlər hamısı məcburiyyətdədir, evlərindədir. İnsanlar hamısı köçüb bağlardadır. Yəni şəhərdə insan demək olar ki, bir yarı faiz yoxdur bu saat. İstirahətdədir. Həmişə sentyabrın axırından sonra başlayır ümumiyyətcə düzəlməyə bu. Yəni ondan sonra da biz sizin pullarınızı hissəsi ödəyəcəyik. Deyim bir dəfə ödəyəcəyik, yox. Amma siz dediniz ki, sentyabrda biz biləcəyik ki, Qasid firması qalacaq, qalmayacaq. Yox, mən o sözü demədim. Dedim ki, Qasid hələ qalıbdır. Sentyabrdan sonra o da desin ki, bizə kömək olsun, falan olsun. Yəni bu məsələlər daha da bu, yəni öz həllini tapacaqdır. Təbii ki, biz bu şəkildə onsa davam edə bilmərik.